Məni aldadıb türmə xəstəxanasına gətiriblər. Buna görə də mən tibbi xidmət almaqdan imtina etdim. Bunu Gürcüstanın həbsdə olan keçmiş prezidenti Mixail Saakaşvili vəkili Nika Qavramyaya məktubunda yazıb. Qəti şəkildə imtina etməyimə baxmayaraq, məni maşından çıxararaq kriminalların söyüşləri altında yerə yıxdılar və döyməyə başladılar. Bir neçə dəfə boynuma zərbələr indirdilər, saçımdan sürdülər. Bu vaxt mən də müqavimət göstərdim. Məktubda qeyd olunub. Onun sözlərinə görə xəstəxanadakı tibbi heyət şübhəli görünürdü və bundan əlavə palatalarda cinayətkarların səsləri eşidilirdi. Saakaşvili yalnız onu müalicə edən həkimlə əməkdaşlıq edəcəyini deyib. Qeyd edək ki, ötən gün Mixail Saakaşvilinin mülkü deyil, 18 saylı türmənin xəstəxanasına köçürülməsi böyük qalmaqala səbəb olub. Ədliyyə Nazirliyi isə video yayaraq Saakaşvilinin köçürülməyə könüllü olaraq hazırlaşdığını iddia edib. Mixail Saakaşvili bunu təksib edərək onu mülkü xəstəxanaya köçürmək adı ilə aldatdıqlarını bildirib.